kimlese şadlıkla keçir dünyası. Dünyası kədərlə keçir kiminsə. Kiminsə dünyaya gəlir balası, anası dünyadan köçür kiminsə. Qəribə yaranıb dünyanın işi. Dünyanın qəribə işləri çoxdur. Ay ana, ay ana, bəlkə də sənin məzarın yerin günəşidir, xəbərim yoxdur. Dərdimə, qəmimə şəri yolardın. Bəs indi fikrimi kiminə çəkim? Sən mənim üstümə yorğan salardın, mən sənin üstünə torpaqmı töküm? Dünənki bülbülün yanıqlı səsi mən bugün bildim ki, matəm səsiymiş. Səmada buludun qara kölgəsi, səndim anaların yas gecəsiymiş. Heç kəs anasız qalmasın, ananı dünyamız eşq olsun.